Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Koronavirusa yoluxan əməkdar artist Yaqub Zuruqçunun vəziyyəti ağır qiymətləndirilir. Bir az oxazı istinadən xəbər verir ki, bu barədə yeni klinikanın reanimasiya şöbəsinin müdiri Emil Qasımov məlumat verib. O bildirib ki, Zuruqçu qeyri-invaziv süni tənəffüs aparatı dəstəyində de saturasiyası 95-96 qızdırması yoxdur. Vəziyyətinə uyğun intensiv terapiya davam edir. Vəziyyəti ağır stabil olaraq qalır.